Bir tək TV xaric bütün əşyaları ilə birlikdə satışa çıxarılmış mənzilimiz. Dəyərli izləyicilərim, xoş gördük hər birinizi. Bu mənzil şəxsi təmirli mənzildir və dediyim kimi bir tək TV çıxır, qalan hər bir şey qalır. 77 min manat deyilməyinə baxmayaraq ev sahibi ilə qiymətdə razılaşmaq olar. Dəyərli izləyicilərim, mərkəzi yolun kənarı olduğu üçün yaşayış üçün lazım olan bütün inşa obyektləri ilə zəngin bir ərazidir. Mənzilimizə gələn giriş qapısı, gördüyünüz kimi sağ tərəfdə yığılan sanitar qovşaq tam təchizat. Bir daha vurğulayıram, satışa təmir edilən mənzil deyil, şəxsi təmirli mənzildir. Və yataq otağımız. Masazır yaşayış kompleksi 51 kvadrat metr sahəsi olan mənzilimiz 77 min manata deyilir və bu yataq otağının eyvanı da var. Nəzərinizə çatdırım ki, burada isə belə bir kladovkamız var ki, istəsəniz desk otaq kimi də istifadə etmək olar. Ətraflı məlumat mənzilimizə baxış keçirməyiniz üçün aşağıda qeyd elədiyim 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.